Yaddaş bizi heç kəsin quva bilməyəcəyi yeganə cənnətimizdir. Nə yaxşı Qarabağla, o müqəddəs torpaqla bağlı yaddaşımız, cənnətimiz var. Əgər bu gün övladlarımızın əlindən tutub Ağdamın mərkəzinə apara bilmiriksə, onun min bir gözəlliklərini göstərib öyünə bilmiriksə, o yaddaşa qalır əlacımız. Bu filmdə hələlik, bəli, hələlik Qarabağın gözəl və vüqarlı şəhəri, dinc və məğrur insanların yurdu, havası, suyu, torpağı da muğam oxuyan, gül qoxuyan Ağdamla bağlı yaddaşımızdır. Ağrılı və qürurlu yaddaşımız. Ağdam, Qarabağın aranı ilə dağlıq hissəsinin əsas qapısı. O, tək Qarabağın yox, Azərbaycanın Ağdamı idi. Azərbaycanın dilbər guşələrindən biri idi. Baharından çiçəklər sallanar, payızından bar bərəkət dökülərdi. Qışında bəmbəyaz damların bacalarından burulan tüstüsü ilə bir tablo cızardı gözümüzün önündə. Yayının toy busatı sərvax rəssam üçün ələ düşməz mənzərələr idi. Məmləkətin bir parçası olan bu şəhər sakinləri üçün dünyanın özü boyda böyük idi. Və elə həm də bu sakinləri ilə zəngin idi. Hər səhər günəşə boylanan, onun parlaq şəfəqləri ilə oyanan, fərasətli, qonaqpərvər insanları ilə bəxtəvər idi. Bu şəhərin sakinlərinin gözü öz doğma ocaqlarında idi. Heç kimin çəpərindən boylanmazdılar, heç kimin bostanına daş atmazdılar, heç kimin torpağına göz dikməzdilər. Gələnə qucaq açardılar, ürək açardılar, süfrə açardılar, gedəni hörmətlə yola salardılar. Amma bu şəhər həm də qədim tarixi, var dövləti, sərvətləri, mədəniyyəti, musiqisi, yüksəlişi ilə yadellilərin gözlərini qamaşdırırdı. Fürsət gözləyənlər çox idi və onlar günlərin birində bu dinç, bu gözəl şəhərə də müharibə gətirdilər. Bu müharibə taladı, xarabalığa çevirdi bu şəhəri. Ağdamlı yaraşıqlı evlərini alt üst elədi. Gül baxçasını alqana bələdi. Ağdamlıları isti ocağından didərgin saldı. 6000 Ağdamlının qapısını qara kağızla döydü. 6000 Ağdamlı anıya İgid oğlunun əvəzində qara tabut gətirdi. Ağdamda tariximizin şahidi və bəzəyi olan çox sayda memarlıq abidəsi var. Xındırsan kəndində Üzərlik Təpə abidəsi, Xaçındərbənd kəndində 1314-cü ilə aid Qutlu Musa oğlu günbəzi, Salahlı Kəngərli kəndində 14-cü əsrə aid türbə və daş abidələr, Papravənd kəndində 17-ci əsrə aid Xanoğlu türbəsi, 18-ci əsrə aid türbələr və məscid, Pənahəli xan və onun nəslinin Ağdamdakı imarəti, Şahbulaq qalası və çox sayda digər maddi mədəni sərvətləri bu yurdun qədim Azərbaycan torpağı olduğunu təsdiq edir. Qafqaz Albaniyasını yaradan 26 tayfadan biri olan Qarqarlar Ağdam ərazisindəki Qarqar çayı boyunca məskunlaşıb. 1958-ci ildə Sofulu kəndində Xaçın çayının orta axarında aparılan arxeoloji qazıntı zamanı Yovurqala adlanan şəhər tipli yaşayış məskəni aşkar edilib. Alimlər hesab edirlər ki, Yovurqala elə Aguinin, Ağdamın özüdür. Aguin tarix səhnəsində 10-11-ci əsrlərə qədər mövcud olub. Sonralar Ağdam adlandırılıb. Yerli əhali qədimdən rayonun ərazisində mövcud olan əhəng tərkibli dağ mənşəli ağ daş mədənlərindən geniş istifadə edib. Ağdam adının buradan yaranması ehtimal olunur. Aran və Dağ Qarabağın demək olar ki, qovşağında yerləşən bu ərazi həm strateji əhəmiyyət baxımından, həm də torpağının münbitlüyü yönümündən həmişə diqqəti cəlb eləmişdi və ona görə də zaman-zaman torpaqlarımıza gələn yadelli işğalçılar da, hətta baxmayaraq ki, bunlar çox böyük türk sərkərdələri olmuşdular, onlar da bu torpaqlara göz tikmiş və ya bu torpaqlarda möhkəmlənməyə çalışarkən zaman-zaman hətta 2 ildən artıq bu ərazilərdə qalaraq digər torpaqlara nüfuz eləməyə çalışmışlar. Bunun ən gözəl nümunəsi, məsələn, Əmir Teymurun
14-cü yüzyılın 90-cı illərində buraya olan yürüşü və sonra buradan Sultaniyə Həmədan vasitəsilə yenidən öz torpaqlarına qayıtmasını misal göstərə bilərik. Ağdam torpağı həm də Azərbaycan ərazisində qədim tayfaların sonrakı illərdə Qara qoyunlu, Ağ qoyunlu tayfa ittifaqlarının, həmçinin Səfəvi dövlətinin yaranmasında, möhkəmlənməsi və inkişafında mühüm rol oynayan tayfaların məskəni olmuşdur. Ağdam tarixində ən maraqlı cəhətlərdən biri xanlıqlarla bağlıdır. Tarixi Qarabağ bəylərbəyinin ərazisində iki mühüm xanlıq, Gəncə və Qarabağ xanlığı vardı. Bunu isə Pənahəli xan yaratmışdı. Ağdam həm də Azərbaycanda mövcud olan ən güclü xanlıqlardan birinin, Qarabağ xanlığının yaranması və möhkəmlənməsində mühüm rol oynayıb. Bura Qarabağ xanlığının əsasını qoyan Pənahəli xanın halal ata-baba mülkü olmuşdu. Hətta Pənahəli xan vəsiyyət etmişdi ki, onu Ağdamda dəfn etsinlər. Sonrakı illərdə bu ərazi Tövlütə Qarabağ xanlığının yadelli işğalçılara qarşı mübarizəsində və düşmənləri bu ərazidən qovmasında və s. də əhəmiyyətli rol oynamışdı. Təəssüf ki, bu ərazi həm 1-ci Rus-Qacar savaşı dönəmində, istərsə də 2-ci Rus-Qacar savaşları zamanı döyüş tapdağında qalmış və nəticədə burada yaşayan insanlar çox böyük dağıntıya, itkiyə məruz qalmaqla yanaşı onların lap qədim dövrlərdən böyük əmək sərf edərək yaratdıqları süni suvarma qurğularının, evlərinin və s.-nin dağılmasına, tamamilə məhv olmasına gətirib çıxarmışdı. Amma buna baxmayaraq, bu ərazidə yaşayan insanlar o qədər zəhmətkeş, çalışqan insanlar olmuşdular ki, onlar bir müddətdən sonra yenidən həmin dağılmış əraziləri, yaşayış yerlərini və yurtlarını bərpa edərək öz doğma yerlərinə qayıtmışlar və sonrakı illərdə Qarabağ xanlığı ləğv olunduqdan sonra yenə də Ağdam Qarabağın ən mühüm mənəvi və mədəni mərkəzlərindən biri olmuşdur. Ağdamın adı rəsmi mənbələrdə 1822-ci ildən çəkilir. Həmin vaxt Qarabağ xanlığının ləğvindən sonra Ağdam inzibati ərazi bölgüsünə görə yeni yaranan Şuşa mahalına daxil edilir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə Ağdam ərazisi Qarabağ General Qubernatorluğunun tərkibinə verilir. 1920-ci il aprel çevrilişindən sonra isə Ağdam bölgəsi Şuşa qəzasının tərkibinə daxil edilir. 1923-cü ildə Dağlıq Qarabağ Muxtar Vilayəti yaradıldıqdan sonra Ağdam ayrıca qəza olur. Özü ilə bərabər 4 rayonu əhatə edən qəza 1930-cu ildə ləğv edilir və Ağdam inzibati rayonu təşkil olunur. Ağdam Sovet dövründə nəinki Qarabağın, Azərbaycanın böyük elmi, iqtisadi potensiala malik iri şəhərlərindən birinə çevrilir. Ağdam rayonu o vaxt bizim ən varlı rayonlardan biridir. İqtisadi cəhətdən çox varlı idi. Çünki Ağdamın çox gözəl torpaqları var. Ağdamın çox gözəl təbiəti var. Ağdamın çox fədakar, zəhmətkeş insanları var. Onlar da bu torpaqdan, bu təbiətdən istifadə edərək şübhəsiz ki, yüksək nailiyyətlər əldə edirdilər və bu yüksək nailiyyətlərə görə də Ağdam Azərbaycanın varlı rayonlarından biridir. Amma elə Ağdamın xüsusiyyətləri bir onun maddi cəhətdən varlı olmağından ibarət deyil. Ağdam Azərbaycanın inkişafında çox böyük rol oynamışdır. Ağdamla olan insanlar Azərbaycanın elmini, mədəniyyətini inkişaf etdirmişdir. Azərbaycanın dövlət orqanlarının yaradılmasında, inkişaf etməsində fəal iştirak etmişlər. Ona görə də Ağdamlılar fəxr edə bilərlər ki, onların belə gözəl bir diyarı var, gözəl bir şəhərləri olubdur və ondan da gözəl olacaqdır bundan sonra. Ulu Öndər Heydər Əliyevin Ağdamlıları bu cür xarakterizi etməyi təsadüfi deyildi. O, elə bir dövlət rəhbəri, elə bir lider idi ki, xalqını yaxşı tanıyırdı. Onun dünya görüşünə, həyat və düşüncə tərzinə dərindən bələd idi. Ulu Öndər kənd əməkçiləri ilə iş başında görüşür, onların qayğıları ilə tanış olur, uğurlarını alqışlayırdı. İmumilli lider hələ Sovet dönəmində Azərbaycana rəhbərlik etdiyi illərdə Ağdamın inkişafını xüsusi diqqətdə saxlayırdı.
Heydər Əliyev 1973-1981-ci illərdə Ağdama 3 dəfə səfər edib. Rayonda keçirilən zona müşavirələrində iştirakı, şəhərin baş meydanında əmək şöhrəti kompleksinin açılışını şəxsən özü etməsi də Ağdamlıların əməyinə verdiyi yüksək qiymət idi. 1981-ci ildə Ulu Öndər Heydər Əliyev Ağdama səfəri çərçivəsində Xındırsan kəndindəki bu bulağın açılışını edib və bu bulaqdan su içib. İndi bulaq Ulu Öndərin adını daşıyır. Ağdam əsasən kənd təsərrüfatı rayonu idi. İldə 3 dəfə məhsul verən qara münbit torpağı vardı. Burada taxılçılıq, pambıqçılıq, üzümçülük, baramaçılıq, maldarlıq inkişaf etmişdi. Bu vaxtlar heç bir rayon taxılçılıqda Ağdamı üstələyə bilmirdi. 20 nəfər sosialist əməyi qəhrəmanının olması faktı da rayonda kənd təsərrüfatının inkişafının göstəricilərindən biri idi. İmumilli liderin Ağdama və Ağdamlılara qayğısının nəticəsi idi ki, rayon sosial, iqtisadi, mədəni cəhətdən sürətlə inkişaf edir, insanların rifahı yüksəlirdi. İnkişaf etmiş sənaye və kənd təsərrüfatına malik rayonda fabrik və zavodlar, o cümlədən xalça fabriki, avtovağzal, aeroport və iki dəmir yol vağzalı fəaliyyət göstərirdi. Dağlıq Qarabağın inkişafına xüsusi diqqət ayıran Heydər Əliyev, Bakı-Ağdam dəmir yolunun Qarabağın mərkəzinə, Xankəndi şəhərinə uzadılması haqqında da qərar verib və həmin yolun açılışında iştirak edib. Ağdam böyük inkişaf yolunda idi. Buna mane oldular. Buna böyük bir qəsbkarlıq elədi düşmənlərimiz. Amma Ağdam ona qayıdacaq. Bugün Ağdam ciddi bir inkişaf prosesindədir. Məsələn, indi Ağdamın Muğam mərkəzinə baxın. Bizim vitse-prezidentimiz Mehriban xanımın Ağdama göstərdiyi qayğı, prezidentimiz İlham Əliyevin göstərdiyi qayğı, o qayğılar hamısı o Ağdamın bir Azərbaycanın bir tərəfi, bir məkanı, vətənimizin bir parçası kimi böyük məhəbbətlə qarşılayırlar. Ağdamın təhsil ocaqları, xüsusilə ötən əsrin ortalarında fəaliyyətə başlayan 2 illik müəllimlər institutu, kənd təsərrüfatı, tibb və musiqi texnikumları ətraf rayonlar üçün də kadrlar hazırlayırdı. Ağdamı zənginləşdirən təkcə tarixi, təbiətinin gözəlliyi, təbii sərvətləri deyildi, həm də şərəfli adları, müdrik adamları idi. Ağdam həm də Qarabağın mədəni mərkəzi, musiqi beşiyi idi. Rayon Azərbaycan mədəniyyət və incəsənətinə parlaq simalar bəxş edib. Yaranan Şur ansamblı Qarabağın səs muzeyi hesab olunurdu. Musiqimizin parlaq simalarının çoxu böyük sənətə məhz Şurdan ayaq açıb. Rayonun daha bir məşhur musiqi kollektivi 1971-ci ildə Ağdam Pioner və Məktəblilər evində yaranan, dünyanı dolaşan Qarabağ bülbülləri idi. Könlümün sevgili məhbubi mənim, vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz, ay, olmaz, ay, olmaz. Vətəni sevməyən insan olmaz, olsa da şəxsə vicdan olmaz, ay, ay, dadi bet, ay, ay, olmaz, ay. Sən məni yəyəm, sən mənim köksümdə çarpan ürəksəm, mən səni köksümdə kiçik bir zərrə. Mənə qanat verən odur ürəksəm, adına yazına, vətən deyirəm çölə, adına vətən deyirəm, ey, ay, dadi bet, ay, ay, dəymənə. İrmi
20-ci əsrin 80-ci illəri Ağdamın mədəni inkişafının qızıl dövrü hesab olunur. Nənə qızlar ansamblı yaranmışdı. O vaxt ölkədə məşhur olan Natəvan Qızlar Bayramı, Xarı Bülbül Beynəlxalq Musiqi Festivalları da məhz həmin illərin payına düşür. 1990-cı ildə keçirilən Xarı Bülbül Festivali isə daha unudulmaz olur. Qarabağın, Şuşanın və eləcə də etibar, sədaqət rəmzi olan, yalnız Şuşada bitən Xarı Bülbül Gülünün şərəfinə adlandırılan bu festivalın lent yazısını illər sonra təəssüf qarışıq həyəcanla izləyirsən. Və adama ilə gəlir ki, o sanki təkcə çal-çağır musiqi bayramı deyilmiş, sənətin dili ilə yaxınlaşan fəlakətin harayıymış. Həmin gün cəmaat çal-çağıra bayrama gəlmişdi. Amma heç kimin xəbəri yox idi ki, Ağdam qara günlərin ikici addımlığındadır. Ağdam Qarabağın qeyri-rəsmi mədəniyyət mərkəzi idi, sözün əsli mənasında. Bütün böyük tədbirlər, bütün böyük festivallar, bütün böyük konsertlər Ağdamda keçirilirdi. Hər yay maestro Niyazi simfonik orkestrini götürərdi, başlayadı Şuşadan, cıdır düzündən. İkinci məkanı imarət olurdu. Bax, o stadionda gözümü qabağına gəlir o anlar ki, İnsan seli. Bilirsiniz də, Ağdam ümumiyyətcə musiqinin, muğamın beşiyi. Hər evdə bütün övladları, valideynlər tara kamançıya və xanandiyə qoyurlar. Hər iki nəfərdən birinin səsi vardı. Və bir şey qeyd edəyim ki, Ağdam səsi digər o rayonların səsindən seçilir. Və inanıram ki, yenidən hansı ki, baxın, muğam müsabiqələri, muğam festivalları, beynəlxalq festivalları biz Ağdamda imarətdə keçirəcəyik. Gözüm açandan o torpağa deyərdim ki, vurğun olmuşam. İndi deyərdim, 16 yaşıma qədər o torpaqda yaşadıma baxmayaraq. Amma onun hər bir cəhətdən zənginliyin, istəyir torpağın yetişdirdiyi insanlardan, istəyir havasından, suyundan, istəyir ziyalılarından, istəyir hansı sahəyə baxsan, inanın mən o torpağın zənginliyin görürəm. Mənim arzum, ən böyük arzum odur ki, bu gözəl ifaçıların, bu gənc nəslin deyərdim ki, səslərin o torpağa qaytaraq. Ağdamın hər abidəsi, hər kəndi, hər küçəsi, hər məhəlləsi özünə məxsus idi. Elə yerlər vardı ki, onlar rayonun rəmzinə, simvoluna çevrilmişdi. Ağdamlılar o simvolları bu gündə həm qürur, həm də acı təəssüflə xatırlayırlar. Mənim uşaqlığım Ağdamda keçib. Uşaqlığımın ən gözəl xatirələri Ağdamla bağlıdır. Yadımdadır bir dəfə Xəzər Universitetinin dəvəti ilə, deməli, Amerikada yaşayan bir dizayner gəlmişdi. Onunla bir görüş keçirilirdi. Ağdamda oxuyub o da mənim kimi. Deyir ki, Ağdamın bütün küçələri, darvazaların rəngi, evlərin quruluşu, hamısı mənim yadımdadır və mən Ağdam alınsa, Allah qoysa, necə var o yaddaşımdakı Ağdamı eləcə dirildə bilərəm. Və onun o rəsimləri filan var idi, Ağdam barədə, imarət barədə, imarətin yaxınlığında yaşayırdı. Orada da mən çox belə kövrəlmişdim. Ağdam barədə həmişə danışanda demişəm ki, Ağdam çox təzadlı bir şəhər idi. Ağdam elə bil ki, həm Azərbaycanın bir mədəniyyət mərkəzi idi. Həm də orada iqtisadi inkişaf, ticarət. Ağdam bazarı, məsələn, qeyri-adi bir bazar idi. Orada hamı ora gələnlər təəccüblənirdilər ki, o vaxt Sovet ölkəsində əldə nə etmək mümkündürsə, Ağdam bazarından onu tapmaq mümkün idi. Ağdamda teatr fəaliyyət göstərirdi və teatrdakı, deməli, çox
hamı baxırdı və diqqət mərkəzində idi. Dolu olurdu tamaşalar. Bütün o xatirələri ilə, bütün insanları ilə Ağdam hər zaman ürəyimizdə, beynimizdədir. Və mən heç şübhəsiz ki, tez-tez deyirəm ki, əgər ora qayıtmaq imkanımız olmayacaqsa, heç həyatımızın mənası da olmaz. Seyidli kəndindən olan Hacı Mahmud ağanın təşəbbüsü və maliyyə dəstəyi, Kərbəlayı Səfixan Qarabağının memarlığı ilə 1870-ci ildə tikilən Qoşa Minarəli məscid də Ağdamın simvollarından biri idi. O məscid ki, işğal zamanı ermənilər onun da daşını daş üstündə qoymayıblar. O məscid ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələrinin Xocalıda törətdikləri dəhşətli soyqırımı zamanı Xocalıların ümid pənah yerinə çevrilmişdi. Elə Xocalı soyqırımının ağırlığını da daha çox Ağdamlılar çəkdi. Xocallara ilk sahib çıxan da məhz Ağdamlılar oldu. O vaxt bütün Ağdam ayaq üstə idi. Ağdam məscidinin qarşısını isə iynə assan yerə düşməzdi. Ən ağrı, ən faciəlisi, ən bəşəri bir faciə Xocalı faciəsi ilə biz birbaşa həmin vaxtları çox çətin olsa da yaşamışıq. Təkcə bir gecədə 365 Xocalı yaralısın Ağdam xəstəxanasına qəbul elədik. Çoxlu vəfat eləyənlər var idi. Rayonda dəfin komissiyası da yaradıldı. Və çox təəssüf ki, o ağır günlərdə mən o həmi də baş həkimliyi ilə yanaşı o dəfin komissiyasına da rəhbər edim. Vəhşilər birbaşa başladılar xəstəxananı vurmağa. Xocalı alınandan sonraki gün 28-i axşamında. Tədbir gördülər. Vaqon xəstəxana yaratdılar. Eşalon gəldi. Ağdam dəmir yol stansiyasında hərbi vaqon dayandı. Orada xəstəxana rolunu, hospital rolunu oynadı. Məcbur olduq. Tək onu tibb işçiləri, bütün o təcil yardım maşınları, həkimlərin öz xüsusi maşınlarına baxmayaraq, bütün əhali təzdən fikir verin. Bir elə xəstəni Ağdam xəstəxanasından, çünki Xocalı alınmışdı, Əsgərənlə Xankəndinin arası birləşmişdi, artıq onlar istədiyi kimi Ağdama təsir eləyə bilirdilər, atırdılar. Bunlar elə bilginən ki, bilirdilər. Başladılar o stansiyadakı qatarı vurmağa. Bir də bir dəstə xəstəni götürüb, aparıb qoyub gəlirdik də hamımız, yenə deyirəm, əhali də. Bir də gedəndə nə qədər acınacaqlı olsa da deməliyəm. Getdi ki, vaqon qatar Ağdam dəmir yol stansiyasında yoxdur. Çünki onlar da məcbur olublar da. Görürlər, artıq oranı vururlar. Təzdən o təkçinar dediyimiz yerə bir stansı vaqonu sürüb aparıb saxlamışdılar o təkçinar stansiyasında. Biz məcbur olub xəstələri, Xocalıları ora daşıyırıq. Mən tam əminliklə deyirəm, Ağdam tibbçiləri böyük qəhrəmanlıq göstərdilər, fəqərkarlıq göstərdilər. Bunu indi də söhbətimiz düşəndə Xocalılar hamısı əksəriyyəti bunu təsdiq edirlər. O ağır günlərə şahid olan Ağdam məscidi bugün dağılmış vəziyyətdədir. Görünür, bu tarixi dini abidəyə əl uzadanlar üçün müqəddəs heç nə yoxdur. Əks halda heç olmasa ona toxunmazdılar. Ağdamın viran edilməsi ümumilikdə Qafqazın tarixinə böyük zərbədir, bəşəriyyətə qarşı cinayətdir. Ermənistan hərbi münaqişələr zamanı mədəni sərvətlərin qorunması haqqında Haqa konvensiyasının və mədəni sərvətlərin qeyri-qanunu dövriyyəsi haqqında Paris konvensiyasının müddialarını köbutcasına pozaraq bu qədim Azərbaycan şəhərinin keçmişini yer üzündən siliblər. Onun mədəni sərvətlərini talayıblar. Ağdam kimi böyük şəhər viran olunubdur, dağılıbdır. Ağdam ərazisində, bütün Qarabağ ərazisində olan bizim tarixi abidələrimiz, bizim tariximizi həkk etdirən daşlar, dağlar, ovalar, meşələr, hamısı zəhərlənibdir, dağıdılıbdır. Və insanların nəsillərdən nəsillərə keçən varı yoxu, varidatı məhv olubdur, əldən gedibdir. Bunlar hamısı bizim xalqımıza, o cümlədən Ağdam rayonunun əhalisinə vurulan zərbələrdir.
bizim təşəbbüsümüzlə ATƏT-in qiymətləndirmə missiyası işğal edilmiş bölgələrdə olmuş, o cümlədən Ağdam şəhərində olmuşdur və bir daha öz gözləri ilə ermənilərin vəhşiliklərini orada görmüşdür. Bir dənə də Ağdamda salamat bina qalmadı. Bütün binalar dağıdılıb, sökülüb. Binalardan bütün əşyalar aparılıb, talan edilib erməni talançıları, erməni oğruları tərəfindən. Ona görə biz o bölgələrə, Ağdama qaydandan sonra yenidən gözəl tarixi şəhərimizi bərpa edəcəyik. Allahu Akbar, Allahu Akbar. Çocuk Mərcanlıdakı Şuşa məscidindən ucalan azan səsinin tezliklə Ağdam məscidindən ucalacağına da inanırıq. Bu məscidin də çiçəklənən vaxtı gələcək. Hələlik isə Xındırıstan kənd məscidi Heydər Əliyev fondunun dəstəyi ilə yenidən qurulur. Və tezliklə burada Ağdam məscidinin eyni olan məscid görəcəyik. Ağdam kimi böyük bir şəhər xarabalığa çevrilib. Qarabağ xanı Pənahəli xanın, xan qızı, şairə Xuşutbanı Natəvanın və oğlunun məzarları qorunan imarət də dağıdılıb. Şəhərin mərkəzində, el arasında o dəyirmanı kimi tanınan, Sovet İttifaqında birinci, dünyada ikinci olan Ağdam Çörək Muzeyinin altı üstünə çevrilib. Burada vaxtı ilə 2000-dən çox eksponat toplanmışdı. Hətta Leningrad mühasirəsinin iştirakçısı olan bir rus qadını ən ağır zamanda belə yeməyib saxladığı kömürlənmiş 150 qramlıq çörək payını bu müzeyə vermişdi. Mən Ağdamda Nəyim Qaldı romanını yazanda mən elə bil ki, Ağdamda keçən həyatımı, 17 illik həyatımı yenidən yaşadım. Ağdamın o mədəni mühiti, təkrarsız mühiti, gözəl insanları, o insanlar ki, hətta biz Ağdamın, mən inanıram ki, qaytaracağıq, biz onu müharibə yolu ilə, hansı yol olursa qaytaracağıq. Amma əvvəlki Ağdam mühiti yəqin ki, bərpa oluna bilməz. Həmin o dövrü mən xatırlayanda içimdə nəsə bir qövr eləyir. Amma bu bəzən bir şirin xatiriyə çevrilir, şirin dərdə çevrilir elə bil ki. Onları xatırladıqca həm içində bir zövq alırsan, həm də böyük heyfsilənirsən ki, mən necə bu vətəni itirdim? Yəni, doğrudan mı Ağdam yerində deyil? Yəni, bax, bu mənada əlbəttə çox ağrılıdır. Şərq üslubunda tikilən üç mərtəbəli, ağ dəmir günbəzli çay evi isə daha unikal bir abidə idi. Onun tikintisində təkcə 100 tona yaxın dəmir metal konstruksiyadan istifadə olunmuşdu. 1986-cı il iyulun 26-sında çay evinin təntənəli açılışı olur. Bu bənzərsiz tikilinin layihəsini Mərzili kəndindən olan görkəmli alim, tikdim ki, izim qala bayatısının da müəllifi olan Xudu Məmmədov vermişdi. Böyük ustalıqla tikilmiş məşhur kəhrizlər, onların üzərində yaradılan istirahət guşələri isə Ağdamın cah cəlalını daha da artırırdı. Sultanbud meşəsi, Abdal Gülaplı kəndi Ağdam təbiətinin canlı əsərləri idi. Dağın yamacında salınan sanatoriya isə Abdal Gülaplını getgərli bir məkana çevirmişdi. İşğaldan əvvəl kənddə mərmər karxanaları açılmışdı. Konserv zavodu tikilmişdi. Kanat yolunun tikintisinə başlanmışdı. Ağdamlı idmançılar da ölkə idmanının inkişafına mühüm töhfələr verirdilər. Ötən əsrin 60-cı illərində Qarabağ futbol komandası yaradılıb. Respublika birinciliklərində iştirak edib. Bugün də Qarabağ adında futbol komandamız var. Və bu komanda həm də Qarabağ adını möhtəşəm arenalarda səsləndirir. O Qarabağın qara günləri 1988-ci ilin fevralında başladı. Bu şəhərin bəxtəvər günlərinə son qoyuldu. Dağlıq Qarabağda fəallaşan erməni separatçıları onu Ermənistana birləşdirmək məqsədi ilə amansız müharibəyə başladılar. Artıq fevralın 20-sində Xankəndidə Qarabağ Ermənistanın da şüarı altında qanunsuz mitinglər başladı. Və bu ədalətsizliyə ilk dəfə Ağdam etiraz səsini ucaldır. Ağdamlılar fevralın 22-sində rayon mərkəzinə toplaşaraq buna son qoyulmasını tələb edirlər. Bura əsl qeyrət meydanına çevrilmişdi. Qəzəblənmiş xalq Xankəndinə üz tutur. Və elə həmin gün
Ağdam Əsgəran istiqamətində ilk şəhidlərini verir. Əli və Bəxtiyar həm də Qarabağ savaşında Azərbaycanın ilk şəhidləri idi. Bu iki gəncin şəhid olması göstərdi ki, artıq hadisələr cilovundan çıxır. Bu fevralda ki, Əsgərənə bir yürüş oldu. İlk şəhidimiz də Əli və Bəxtiyar oldu. Mən onların evində dolmuşam. Həmin vaxt başqa rayonlardan da, Bərdədən, Yevlaqdan, Ağcabədidən, qonşu rayonlardan da insanlar gəlmişdilər Ağdama, yəni üzü xan kəndinə getməyə. Bir fakt heç vaxt yadımdan çıxmaz, bir dən. Yevlaqdan maşın-maşın cavan uşaqlar gəlmişdilər, körpə hətta, 15-16 yaşında. Yevlaq əllərində daşla gəlmişdilər, güya Ağdamda daş tapılmırdı. Yevlaq, gör insan nə qədər bir əsəb, bir şey çəkmişdirsə ki, Yevlaqdan əlində daş düz Ağdama cavan maşında gəlmişdi. Yəni insanlarda bu eşq. Torpağa, millətə bu eşq, o cavanlarda, onlar var, gün də var, sabah da olacaq onlar. Yəni, insanın içində ruh ölməsin Cabir Novruz demiş və o ruh da ölməyib Azərbaycan xalqı. Ağdam çox gözəl şəhərdir. Biz indi onu yenidən dikəcəyik və bu dəfə daha gözəl dikəcəyik, bilirsin deyə, ondan da gözəl və şirin olacaq, isti olacaq. Bu da o vaxt ev xatirinə ev dikmişdik. Bilirsin, amma indi sevgimizi qoyacaq hər daşa, o içimizdəki arzumuzu qoyacaq hər daşa. Ona görə o daha gözəl alınacaq, daha isti olacaq. Zaman-zaman erməni millətçilərinin Qarabağa uzanan əllərinin kəsilməsində böyük hünər göstərən Ağdam, Qarabağ uğrunda ümumxalq hərəkatının da baş qərargahına çevrilir. Hadisələrin ilk günlərindən ən böyük ağırlıq Ağdamın üzərinə düşür. Qeyrətli oğullar heç bir çağırış olmadan ayağa qalxır. Onların könüllülüyü əsasında milli ordumuzun ilk hərbi hissələri yaranır. Ağdamlı döyüşçülər 1992-ci il fevralın 7-sində Əsgəranın Fərrux və Martın 4-ündə Ağdərənin qazancı kəndlərini düşməndən azad etməklə bu inamı doğruldurlar. 1992-ci ilin sentyabrında Abdal Gülablı kəndinin işğalı, rayonun digər kəndlərinə hücumlar, Ağdama qarşı təcavüzkar planlar rayonun işğalını yaxınlaşdırır. 1993-cü ilin əvvəllərindən Ağdamın itirilmək təhlükəsi getdikcə artırdı. Kəlbəcər və Ağdərə kimi iki strateji rayonu asanlıqla işğal edən düşmən indi dişlərini Ağdama qıcamışdı. Ağdamın müdafiəsinə yaranan təhlükə isə o vaxtki iqtidarı narahat etmirdi. Ölkədəki hakimiyyətsizlikdən istifadə edən düşmən istəyinə çatır. Ermənistanın təcavüzünün qarşısının alınması üçün Ağdam çox əhəmiyyətli nöqtə idi, o qorunmalı idi. Lakin milli xəyanətkarlar Ağdamı müdafiəsiz qoydu. 1993-cü il iyulun 20-sində şəhər mühasirəyə alındı. 3 gün sonra, iyulun 23-də Ağdam işğal olundu. Qeyrətli övladlarına arxalanan bu şəhər 6 il ermənilərlə, onların hərbi və siyasi havadarları ilə mərdliklə vuruşdu. Ağdamlılar igid oğulların canı, qanı bahasına öz doğma yurtlarını sona dək qorudular. Öz yurtları uğrunda şəhid olmağı bacardılar. Hətta cəmaat qrat mərmilərinin yağışı altında işlədi. Heç kim şəhərdən çıxmaq haqqında düşünmədi. Bu kitabı vərəqlədikcə insanın xəyalı onu keçmişinə aparır, uşaqlıq dövrünə aparır, məktəbə getdiyi illər aparır. Həmin xatirələr məni Ağdama aparır. Böyük bir Ağdama. Ağdam çox sürətlə inkişaf edirdi. O gözəl inkişaf edən Ağdam, bütövlükdə Azərbaycanımız düşmənlərimizin qəzəbinə, ətrafdakıların hər hansısa qısqanclığına bir qurban oldu. Və o vaxt ki, SSRİ rəhbərliyində təmsil olunan Qarbaçovun diktəsi ilə və onun himayəsi ilə erməni separatizmi Azərbaycanda çox sürətlə baş qaldırdı və Azərbaycanda ictimai-siyasi sabitliyi pozdu və həmən ki, dövrdə Azərbaycan rəhbərliyi edən şəxslər isə belə bir ssenariyə hazır deyildilər. Və bəlkə də onlarda bir qətiyyət də çatışmırdı. Bəlkə də Moskvanın diktəsinə qarşı dayana biləcək bir liderin
o siyasi arenadan uzaqlaşdırılması bir siqnal oldu ki, Azərbaycana qarşı bu təhdidlər başlasın. Azərbaycana elan olunmamış müharibə başladı. Bu da onunla başladı ki, Azərbaycan xalqının böyük oğlu, dahi siyasətçi, ümumi liderimiz Heydər Əliyev 1987-ci ildə SSRİ rəhbərliyinin qısqanclığı nəticəsində siyasi hakimiyyətdən uzaqlaşdırıldı. Və elə təxminən 87-ci ilin payızında Qarbaçovun silahdaşı olan Aqambikyan Fransadan bir çağırış etdi və Azərbaycana qarşı bu hücumlar başladı. Azərbaycanlılara qarşı soyqırımlar həyata keçirildi, etnik təmizləmə həyata keçirildi, Ağdam işğal edildi. Əgər Ağdam işğal edilməsəydi, bugün necə olardı? Bugün Azərbaycan necə sürətlə inkişaf edirsə, 10 qat ondan artıq həm Ağdam, həm də Azərbaycan sürətlə inkişaf edər. Ağdam uğrunda savaşda minlərlə gənc o vaxt çoxlarına əfsanə kimi görünən qəhrəmanlıqlardan keçdi. 16 nəfər Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü və onlar öz şücaətləri ilə tarix yazdılar. Bu tarixin başlanğıcı acı olsa da, sonunda mərdlik, qəhrəmanlıq dastanı əbədiləşdi. Biz indi həmin əbədiyyətin önündəyik. Bu əbədiyyətin əbədi sakinləri Şirin Mirzəyev, Rövşən Hüseynov, Fazil Mehdiyev, Canpolad Rızayev, Faiq Ağayev, Natiq Əhmədov, İxtiyar Qasımov, Asif Məhərrəmov, Baxşeyiş Paşayev, Allahverdi Bağırov, Nadir Əliyev, Yelmar Edilov, Muxtar Qasımov, Əlabbas İskəndərov, Hidayət Rüstəmov, Aprel şəhidi Raqub Orucov və adlarını saya bilmədiyimiz neçə-neçə qəhrəman. Ağdamın getməsi böyük bir təəssüf hissidir. Ağdamı düşmənə təslim elədilər. Adam təəccüb qalırdı. Bu qədər şəhidlərdən sonra Ağdamı necə təslim eləmək olardı? Bilirsiniz, bizim hamımızın Azərbaycan deyilən bir vətənimiz var. Amma bizim bir doğma yerimiz də var. O deyir ki, dərdi çəkən bilər. Bütün Azərbaycan torpaqlar üçün yanır. Bütün Azərbaycan sakinləri doğma torpaq üçün, Azərbaycanın hər qarışı üçün narahatlıq keçirirlər. Amma dərdi çəkən də var. Bunu da nəzər almaq lazımdır. O dərdi çəkənlərdən biri də mənim. Ağdamın, mənim təsəllim nədir? Bizim prezidentimiz öz çıxışlarında dəfələrlə deyib, mən dəqiq inandığım bir inam var onun cümlələrinə. Azərbaycan bir qarış torpağını da ermənilərin işğalında qoymayacaq. Mənim prezidentimin o sözü məni kövrəlməkdən, duyğularımın başqa tərəfə yönəlməyindən qoymur. Mən inamla yaşayıram. Xalqın ümid çırağı olan Ulu Öndər Heydər Əliyev Ağdamlıları da ağır vəziyyətdən xilas etdi. Ən əsası, müdrik rəhbərin müstəsna səyləri, həyata keçirdiyi ardıcıl tədbirlər nəticəsində Ağdamın qalan ərazisi işğaldan etibarlı şəkildə müdafiə olundu. Ağdamlı köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması üçün mühüm tədbirlər görüldü. Ağdamlılar o böyük insanın qayğısı ilə özlərində təpər tapıb ayağa qalxmağı bacardılar. Heydər Əliyevin hələ 1998-ci il oktyabrın 8-də Ağdama səfəri zamanı söylədiyi Qarabağsız, Ağdamsız Azərbaycan yaşaya bilməz fikri bugün də Ağdamlılar üçün bir çağırışdır. İndi bu işləri Prezident İlham Əliyev böyük qətiyyətlə davam etdirir. Dövlət başçısının Ağdamlı köçkünlərin problemlərinin həlli, rayonun sosial-iqtisadi inkişafının sürətləndirilməsi, abadlıq-quruculuq işlərinin genişləndirilməsi istiqamətində atdığı addımlar buradakı mənzərəni tamamilə dəyişdirib. Ağdam rayonuna biz xüsusi diqqət göstərməliyik. Rayonun böyük potensialı həmişə var idi. Əlbəttə, bizim siyasətimiz ki, Ağdamdan və Füzulidən olan məcburi köçkünləri ilk növbədə o rayonların ərazisində yerləşdirək, bu siyasət hesab edirəm ki, düzgün siyasətdir və biz bu məsələni artıq indidən həll edirik. Prezident İlham Əliyevin Ağdama davamlı səfərləri, təmas xəttində əskərlərlə görüşü, vətənin keşiyində ayıq-sayıq dayanan övladlarımızı mükafatlandırması onların qələbə əzmini daha da artırır. Məcburi köçkünlərin sabaha inamını gücləndirir.
2016-cı il aprelin 2-sində Ermənistanın təxribatı nəticəsində cəbhə bölgəsində baş verən hadisələr Ağdamlıları nə qədər qəzəbləndirdisə, Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun düşmənə sarsıdıcı zərbəsi, aprel qələbəsi onları bir o qədər qürurlandırdı. Əli tətikdə, qulağı səsdə olan xalq öz liderinə, Azərbaycan ordusuna dəstək nümayiş etdirdi. Aprel hadisələrindən dərhal sonra Prezident İlham Əliyevin birinci xanım Mehriban Əliyeva ilə birgə təmas xəttində olan Mahrızlı kəndinə gəlməsi, mövcud vəziyyətlə tanış olması düşmənlə üz-üzə dəyanətlə dayanan Ağdamlıların ürəyini dağa döndərdi və bir həqiqəti də gündəmə gətirdi ki, biz 90-cı illərin əvvəllərindəki kimi köməksiz, dayaqsız deyilik. Biz indi daha güclüyük və bu gücün arxasında böyük liderin danılmaz dəstəyi var. Elə biz şəraitdə gəldi ki, prezidentimizin xanımı bura gözləmədiyim misalda. Çünki mərmi yağırdı bura. O vəziyyətdə gəldi, bizim vəziyyətimizlə halı oldu. Öz minnətdarımızı bildirdik. Biz təmas xəttində yaşayırıq. Hamımız, uşaqlı, böyüklü, hamımız hələ bir dəfə olsun ki, bu kətdən çıxmamışıq. Ordumuza biz arxayınıq ki, oturmuşuq burada, öz evimiz, eşiyimizdə. Heç cürə gözümə inana bilməzdim ki, prezident gələ bizim qapıya. Elə bir bizə bir sevinc oldu, sevinc. Mehriban xanımı görəndə ruh gəldi bizə ki, belə bizim prezidentimiz, belə bir xanımı ilə gəlib bizim qapıya. Gözəl evlər tikdilər, ondan da qəşəng getdikdilər. Mən şəhid anasıyam, 4 dənə. Tək mənə yox, bütün şəhid analarına kömək verdi. 90 yaşım var, onun kimi hökumət görməmişəm. Hər çörəyimiz bol, əmimiz yoxdur, əmimi bir də tikdi verdi, şərait yarattı mənə. Dəstək oldu bizə. İlham Əliyev çox sağ olsun. Allah ona kömək olsun. Ağdamın inzibati mərkəzi sayılan Quzanlıda və ətraf kəndlərdə abadlıq quruculuq işləri gündən günə daha geniş vüsət alır. Bu göstərir ki, indi Ağdam təkcə düşmən tapdağında qalan narahat ruhların şəhəri deyil, həm də sabaha böyük inamla yeni Ağdam quran insanların şəhəridir. İşğaldan müdafiə olunmuş ərazidə yeni Ağdam qurulur. Quzanlı artıq şəhərə çevrilib. Burada həyat qaynayır, hamı öz iş gücündədir. Məcburi köçkünlər üçün salınan müasir qəsəbələrdə onlara hər cür şərait yaradılıb. İşğal üzündən başqa rayonlarda məskunlaşan Ağdamlılar da dövlətin qayğısı ilə geri dönür. Yeni yollar, yeni parklar, xiyabanlar salınır. Sakinlərin rifahının yaxşılaşdırılması üçün tədbirlər görülür. Hara ayaq bassan, yeniliklə üz-üzə qalırsan. Müasir avadanlıqla təmin olunan Ağdam Mərkəzi Rayon Xəstəxanası, Uşaq Xəstəxanası, Doğum Evi, Təcili və Tibbi Yardım Stansiyası sakinlərin ixtiyarındadır. Mərkəzi Rayon Xəstəxanasının Ağciyər Xəstəlikləri Dispanseri, Ruhi Əsəb Dispanseri də son vaxtlarda əsaslı şəkildə təmir olunaraq istifadəyə verilib. Qarabağın əsrarəngiz təbiəti, geniş düzənlikləri, bol sulu yaylaqları milli mədəniyyətimizin və tariximizin bir hissəsi olan atçılığın inkişafına da geniş imkan yaradıb. Qarabağ həm də atları ilə məşhurdur. Ölkəmizin nadir təbii sərvətlərindən olan, əsrlər boyu gözəlliyi, davamlılığı, sədaqəti ilə hər kəsi heyran edən əfsanəvi Qarabağ atları ilə. Hətta görkəmli Rus şairi Lermontov poemalarında Qarabağ atlarından bəhs edib, qəhrəmanlarının çapdığı Qarabağ atlarını tərif edib. Qarabağ atı cinsinin tarixində ən önəmli hadisələrdən biri 1949-cu ildə Ağdamın Eyvazxanbəyli kəndində Ağdam atçılıq zavodunun yaradılması idi. Məhz bu zavodda yetişdirilən Zaman adlı Qarabağ atı Sovet hökuməti tərəfindən İngiltərə kraliçasına hədiyə edilib. Qarabağ atları dəfələrlə beynəlxalq sərgilərdə nümayiş etdirilib. Moskvada at idmanı üzrə keçirilən ümumtifaq yarışlarında fərqlənib. Azərbaycan atçıları xalq arasında geniş yayılan milli atüstü çövkən oyunu ilə də tamaşaçıları heyrətləndiriblər. Fəxri mükafatlara layiq görülüblər. Bu məşhurluğun yeganə ünvanı olan Qarabağ atçılıq zavodu indi öz şöhrətini bərpa edir. Ağdamın işğalından sonra Qarabağ atları da köçkünlük həyatı yaşayır. 1997-ci ildən Ağcabədi rayonunun Xamtorpaq ərazisində fəaliyyət göstərən Qarabağ atçılıq kompleksinin yaradılması isə Prezident İlham Əliyevin ümumilikdə ölkəmizdə atçılığın inkişafına göstərdiyi qayğıdır.
Ərazimiz işğal olunandan sonra Qarabağ atlarını götürüb Bakı Dövlət Çıdır Meydanına gəldik. Bakı Dövlət Çıdır Meydanında 93-94-cü ilin qışlama dövründə atları orada saxladıq. Yemin, otun, saxlanma şəraitini əldə edə bilmədik. Göstəriş verildi, biz Qarabağ atlarını Yevlağ rayonunun Aran savxozuna gətirdik. Orada isti hava, otlaq şəraiti yaxşı olmadığına görə atları götürüb Görənboy rayonuna apardıq. Atlar orada çox çətinlik çəkdi. Həqiqətən Qarabağ atının bütün xüsusiyyətləri orada itmək üzərə idi. 97-ci ildə Qarabağ atlarının hamısını götürüb gətirdim Ağcabədinin inzibati torpaq ərazisinə. Atlar üçün orada şərait yarada bilmədik. Hörmətli Prezidentimiz İlham Əliyevin sərəncəmi ilə biz həmin atları yaşada bildik. O, Qarabağ atlarının vəziyyətini öyrəndi. Qarabağ atı üçün sərəncəm verdi ki, kompleks tikilsin, ferma tikilsin. Nəhayət 2018-ci ildə bina başa çatdırıldı. Onun açılışında hörmətli Prezidentimiz iştirak elədi. İndi deyə bilərəm ki, Qarabağ atı dünyanın hər yanına göndərilə bilər. İndi deyə bilərəm ki, Qarabağ atı köçkünçülük şəraitindən qutarıb, çox gözəl şəraitdə, çox yüksək səviyyədə saxlanma şəraiti var. Azərbaycan! Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Ağdam filialının açılışı da son illər rayonun həyatındakı əlamətdar hadisələrdəndir. Ağdamda xalça fabriki 20-ci əsrin 80-ci illərində Ulu Öndər Heydər Əliyevin qərarı ilə tikilmişdi. Prezident İlham Əliyevin sərəncamı ilə inşa olunan bu yeni müəssisə sübut etdi ki, Qarabağ xalçaçılıq məktəbi etibarla qorunur. İndi burada xalçanı 5 barmağı kimi əzbər bilən, bir baxmaqla hər ilmənin, hər naxışın mənasını anlayan, xalça sərrafı olan qadınlar, ulu nənələrimizin ipək, məxmər barmaqlarının yadigarı olan bu ecazkar sənəti yaşatmaqları ilə qürur duyurlar. Heydər Əliyev Fondunun təşəbbüsü ilə inşa olunan Ağdam Muğam Mərkəzi isə Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın mədəniyyətimizin vizit kartı olan Muğam sənətinə, Muğam ifaçılarına diqqət və qayğısıdır. Məhz Mehriban Əliyevanın tarixi xidmətinin nəticəsidir ki, Muğam UNESCO-nun qeyri-maddi mədəni irs siyahısında yer alır. Bu gözəl, möhtəşəm bina bir də onu göstərir ki, Azərbaycan xalqı və dövləti öz milli sənəti olan Muğam sənətinə çox böyük sevgi ilə yanaşır. Bu mərkəzin yaradılması Heydər Əliyev Fondunun təşəbbüsü ilə mümkün olmuşdur və bu təşəbbüsü mən yüksək qiymətləndirirəm. Biz son illərdə Muğamın, demək olar ki, dirçəlməsini görürük. Bugün açılışına toplaşdığımız Ağdam Muğam Mərkəzinin yaradılması bu böyük işlərin tərkib hissəsidir. Quzanlı indi Ağdamlılara Ağdamı xatırladan gözəl bir guşədir, həm də onların görüş yeridir. Ölkəmizin 60-a yaxın rayonunda məskunlaşan Ağdamlılar bura tez-tez gəlirlər. Bu, təkcə dünənə xiffətisi deyil, həm də sabahki dönüşə ümiddir. Sultan Bu təpəsi. Bu təpədən baxanda mənim də uşaqlıq, yeniyetməli illərimin keçdiyi dədə-baba yurdum görünür. Ata ocağını düşmən əlində əsir görməyin ağrısı heç bir ağrıya bənzəməz. Səsim çatır, əlim yetmir. Və mən tək deyiləm, biz 1 milyonu. Bu 1 milyonun evində düşmən oturub. Amma o düşməni evimizdən qovacağıq. Ömrümüzün nur parçası olan o torpaq, o yurt nəvə nəticələrimiz üçün ən gözəl yaşayış məskəni olacaq. Güvəndiyimiz isə illərdir bu haqsızlığa göz yuman ədalətsiz dünya yox. Ədalətli, qətiyyətli prezidentimiz, ali başkomandanımız və Azərbaycan ordusudur.